Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Ağdamda ekskavator minaya düşüb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupundan 32 gün az bildirilib ki, hadisə rayonu Nəfətli kəndində əkin sahəsində baş verib. Belə ki, kənd sakini Elmir Yusifov ekskavatorla təsərrüfat işləri ilə məşğul olarkən nəqliyyat vasitəsi torpağa bastırılmış partlamamış mərmiyə toxunub. Nəticədə partlayış baş verib. Hadisə zamanı texnikaya ziyan dəyib. Yusifov isə yüngül dərəcəli xəsarətlər alıb. Araşdırma aparılır.